Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil təqdim edirik. Bu gördüyünüz mənzil tam əşyalı satılır. 14 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Çox gözəl, hazır, qurulu, təmiz bir evdir. Burada belə bir sanitar qovuşaq var. Burada prixoji mebel yığılıbdır. İçinə çox gözəl bir evdir. Burada belə bir yataq otağı var. Gördüyünüz bu dəstə qalır. Bu evdən götürüləcək bir uşaq beşiyidir. Qalan gördüyünüz hər bir şey evdə qalır. 3 otağa düzəlmə bir mənzildir. Ümumi sahəsi 62 kvadratdır. Burada belə bir mətbəxi var. Gördüyünüz xaladelnikdir, paltar yuyan maşındır. Hər bir şey evin içində qalır. Hazır qurulu evdir də, belə deyək. Bu evi kiraya alıb kiraya da vermək olar. Yəni 400 manada rahatlıqla kiraya vermək olar. Burada belə bir qonaq otağı var. Xırdalan şəhərində 3 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Burada isə bir başqa yataq otağıdır. Yəni 3 otağa düzəlmə bir mənzildir. Buradan balkona çıxış var, yoxsa yoxdur. Buradan balkona çıxışı. Buradan qonaq otağından balkona çıxış olmalıdır. Burada bir balkon da var. Çox gözəl bir mənzildir. Bu mənzilin qiyməti 80.000 manata satışa çıxıbdır. 3 otağa düzəlmə bütün əşyalarla birlikdə 80.000 manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.